Biz iki tərəfli formatda çox məsələləri həll etmişik və bugün münasibətlərimizi strateji tərəfdaşların münasibətləri kimi səciyyələndiririk. Bu sadəcə söz birləşməsi deyil. Həqiqətən belədir və bütün istiqamətlər üzrə qarşılıqlı münasibətlərimizin səviyyəsini daha da yüksəltmək əzmindəyik. Keçən il noyabrın 10-undan etibarən Rusiya sülh məramlı qüvvələrinin fəaliyyətə başlaması ilə əlaqədar o vaxtdan bəri bir il ərzində Rusiya sülh məramlılarının məsuliyyəti zonasında ciddi insidentlər olmayıb, silahlı toqquşmalar olmayıb, hər hansı ciddi hadisələr olmayıb. Sistemli böhran xarakteri daşımayan müəyyən təsadüfi insidentlər olub. Azərbaycan və Ermənistan sərhədində silahlı toqquşmalar olub. Lakin bu, Rusiya sülh məramlılarının məsuliyyət zonası deyil. Bununla belə, əlbəttə, bu bizi bütün bunlara çox diqqətlə yanaşmağa, risklərə necə nəzarət etmək, onları necə minimallaşdırmağın mümkün olması barədə. O cümlədən, üçtərəfli formatda söhbət aparmağa və Ermənistan-Azərbaycan münasibətlərinin hərtərəfli nizamlanması üzərində işləməyə vadar edir. Biz bu məsələdə şəxsən sizin rolunuzu, Rusiya Federasiyası hökumətinin yüksək vəzifəli nümayəndələrinin rolunu və əlbəttə Qarabağda sülhün saxlanması üçün Rusiya sülh məramlılarının rolunu çox yüksək qiymətləndiririk. Bu il ərzində Azərbaycan müharibənin nəticələrinin aradan qaldırılması və kommunikasiyaların bərpası işində maksimum konstruktivlik nümayiş etdirib. Hesab edirəm ki, bu hələlik yerinə yetirilməmiş mühüm məsələlərdən biridir. Ermənistanla Azərbaycan arasında sərhəd delimitasiya edilməyib. Buna görə də biz dəfələrlə açıq bildirmişdik ki, delimitasiya prosesinə təxirə salınmadan başlamağa hazırıq. Üstəlik, biz Ermənistan tərəfinə açıq təklif etmişik ki, qarşı durmaya son qoymaq, bir-birinin ərazi bütövlüyünü, suverenliyini tanınmaq və gələcəkdə qonşular kimi yaşamağı, yenidən qonşular kimi yaşamağı təşviq etmək üçün sülh müqabiləsi üzərində işə başlayaq. Azərbaycan üçün Rusiya dostdur, strateji tərəfdaşdır. Mən deyərdim ki, hətta strateji tərəfdaşdan da artıqdır. Azərbaycanla Rusiya arasında etimada əsaslanan münasibətlərin səviyyəsi, o cümlədən ən həssas məsələlər barəsində Ermənistanla ortaq fikrə gəlməyimizə şərait yaradır. Düşünürəm ki, görüşümüzün yekununun nəticələri yaxşı olacaq. Bu nəticələri çox gözləmək lazım gəlməyəcək. Azərbaycan İAT-in fəal üzvüdür. İAT-ə üz dövlətlərlə münasibətlərimiz dostluq və qarşılıqlı hörmətə əsaslanır. Biz həmçinin beynəlxalq platformalarda, o cümlədən İslam Əməkdaşlıq Təşkilatı və Qoşulmama Hərəkatı çərçivəsində İAT-ə üz dövlətlərlə səmərəli əməkdaşlıq edirik. Ərazilərin əzad olunmasından dərhal sonra biz geniş miqyaslı yenidən qurma işlərinə başlamışıq ki, artıq onların ilkin nəticələri var. Azərbaycan yalnız özünün maliyyə resurslarına arxalanaraq sıfırdan yeni şəhər və kəndlər salır. Bu il bu məqsədlərə dövlət büdcəsindən 1,3 milyard ABŞ dolları ayrılmışdır. 2022-ci ildə bu işlərə ən azı eyni həcmdə vəsait ayrılacaqdır. Mən azad olunmuş Qarabağı və Şərqi Zəngəzuru yaşıl enerji zonası elan etmişəm. Azad edilmiş ərazilərin təsdiq edilmiş potensialı 7200 megavat günəş və 2000 megavat külək enerjisi təşkil edir. İAT-in sonuncu zirvə toplantısında mən həmkarlarıma Zəngəzur dəhlizi haqqında məlumat vermişdim.
Bugün deyə bilərəm ki, Zəngəzur dəhlizi reallığa çevrilir. Bu yeni nəqliyyat infrastrukturu Şərq-Qərb və Şimal-Cənub dəhlizlərinin önəmli hissəsinə çevriləcək. Əminəm ki, İƏT-ə üzv ölkələr bu dəhlizdən istifadə edəcəklər. Diqqətinizə görə çox sağ olun.